Sosial evlərin məqsədi hər kəsi evlə təmin etmək olsa da, biz bir memar olaraq fikir verməliyik ki, sadəcə evdən biz daha çox nə verə bilərik bu insana? Sosial ev nədir? Sosial ev adətən ucuz ev olaraq görülür. Deməli, dövlətlər hər kəsi aşağı gəlirli insanları evlə təmin etmək üçün bəzi proqramlar irəli sürür. Amma bu evlərdə onların ucuz olmağı onu sosial ev adlandırmaq üçün yetərli deyil. Məsələn, orada yaşayan bir insan əgər evindən işə getmək üçün 1 saat yol vaxt sərf eləyirsə və ya 3 fərqli nəqliyyat vasitəsi dəyişirsə, bu artıq o insanın həyat keyfiyyətinə təsir eləyir və buna biz sosial ev deyə bilmərik. Və yaxud əgər o insanın evin ətrafında zaman keçirəcək, istirahət edəcək parkı və ya məkanı yoxdursa, məktəb yoxdursa, yenə bu o insanın həyat keyfiyyətini aşağı salır. Belə başqa bir problem də olur ki, bir çox yerdə burada limitli büdcəli evlərdən biz danışırıq. Limitli büdcəli evdə də ən böyük büdcədə rol oynayan faktorlardan biri ərazinin qiyməti olur. Ərazi də ucuz olduğu üçün bu evləri çox vaxt şəhərdən çox kənarda tikirlər və bu da bəzi problemlərə yol açır. Məsələn, əgər siz müəyyən bir sosial təbəqəli eyni insanları şəhərdən kənar bir yerə birlikdə yerləşdirmişsinizsə və şəhər mərkəzi ilə kommunikasiya çətindirsə, bu insanlar şəhərə inteqrasiya olunmaya bilərlər və orada ayrı, qapalı bir icma yarana bilər. Hətta bəzi ölkələrdə belə evlərə giriş belə çətin olur kənardan gələn şəxslərə. Bu kimi problemləri bəzi ölkələr yaxşı çıxış yolu tapıblar bu problemlərə. Məsələn, Hollandada belə bir layihə var dövlət tərəfindən. Hər bir investor ev tikəndə məcburdur ki, o evi müəyyən bir faizini sosial bir ev olaraq satsın və aşağı qiymətə satır. Bu evlər xüsusi olaraq seçilmir, təsadüfi olaraq seçilir. Ona görə evlərin keyfiyyəti də yüksək olur, aşağı keyfiyyət və aşağı büdcəli evlər olmur və bunlar fərqli-fərqli yerlərdə yerləşdirdiyi üçün o insanlar cəmiyyətə inteqrasiyasında da problem olmur o insanların. Daha başqa bir yanaşma Danimarkanın Kopenhagen şəhərində var. Bu daha çox kirayələrlə bağlıdır. Məsələn, orada dövlət belə bir qayda qoyub, əgər şəhərin mərkəzində tarixi bir evi kirayə verirsinizsə, siz onu müəyyən bir limitə qədər yüksəldə bilərsiniz kirayəsini. Ona görə orada elə olur ki, məsələn, şəhərin kənar yerindəki yeni evlərlə şəhərin mərkəzindəki tarixi evlər eyni qiymətə satılır. Bu da biraz bərabərliyə nail olur dövlət bundan. Bəs bu dövlətin etdiyi siyasətlərdir. Bəs biz memar olaraq biz buna nə edə bilərik və necə yanaşa bilərik bu sosial evlərə? Təbii ki, hər memarın müəyyən limitləri var. Bu nədir? Qanunvericilikdir, büdcədir. Bununla memar limitlənir. Amma bəzi limitlər də var ki, biz memar olaraq özümüz bunu özümüzə qoyuruq. Məsələn, evləri hamısını qutu şəkildə etmək və otaqları bölmək, divarlarla mütləq bölürük. Otaqların funksiyası çox zaman biz standarta uyğun yataq otağı, oturma otağı və s. funksiyalara bölürük və bunu biz standart şəkildə edirik. Normalda əgər layihənin büdcəsi çox aşağı deyilsə, bunlar uğurlu alına bilər, alınır da, hər yerdə tətbiq olunur. Amma aşağı büdcəli layihələrdə biz daha kreativ olmalıyıq. Biraz düşünməliyik ki, biz daha fərqli necə yanaşa bilərik buna. Bunun bir nümunəsi Çilili memar Alejandro Aravena edib. Deməli, memara bir layihə gəlir və çox az büdcəsi olur. Memarın da keyfiyyətli ev təsəvvürü olur ki, ən çox sahəli mən bu evi o insanlara necə verə bilərəm deyə düşünür və müəyyən bir sahə belirir ki, bu sahə doğrudan da keyfiyyətli bir yaşam üçün yetərlidir. Amma büdcə onu inşa etməyə, o evi çatmır. Ona görə memar qərara gəlir ki, evlərin sadəcə yarısını inşa edəcək və digər yarısını boş qoyacaq. Və o digər yarısı həmən o istifadəçi sakinin daha sonra özü tikməsi üçün nəzərdə tutulur. Çilidə də bu gecəqondu mədəniyyəti və insanların özünün ev tikməsi çox populyar olduğundan bu layihələr çox uğurlu olur. Demək olar ki, 1-2 ay ərzində onlar bütün evləri tikirlər.
Daha sonra Meksikada və başqa şəhərlərdə də bir neçə bu memar bu layihəsini icra edir. Əslində buna bənzər bir konsept əgər biz baxsaq Azərbaycanda SSRİ zamanı tikilən evlərə, məsələn mikrorayonlarda və s. ki biz bunları da sosial ev adlandıra bilərik. Orada da insanlar özləri planda dəyişiklik edir. Demək olar ki 90% evdə ya balkonla otağı birləşdirir, ya otaqların arasını açır, ya otağı böyüdür, yenə məkanı dəyişdirmək üçün fərqli şeylər, inşaatlar edirlər. Ona görə bu konsept Azərbaycana da bir şəkildə uyğunlaşdırıla bilər. Təbii ki, memar əvvəldən öncədən öngörməyə çalışır, oradakı insan hansı məkanı necə istifadə edəcək. Amma o nə məkanların lazım olduğunu daha çox sakin bilir və belə layihələr daha asan dəyişiklik eləməyə kömək edir. Daha bir layihə isə Barselonalı İspan şirkəti Lakol tərəfindən icra edilib. Onların biraz fikri daha icma yönümlü fikir olduğundan onlar daima insanlarla ünsiyyətdə olur və onların tələblərini öyrənməyə çalışır. Və onlar düşünür ki, biz əgər bu sosial ev eləyiriksə, bunu şəhərin mərkəzinə yaxın eləməliyik. Şəhərin mərkəzinə yaxın elədikdə təbii ki, ərazinin qiyməti və s. bunlar bəzi məkanda dəyişikliklər etməlidir və normadan kənar daha limitlər gətirməlidir. Bu limitləri də onlar necə həll ediblər? Evdəki bəzi məkanları müştərək məkan olaraq istifadəyə veriblər. Məsələn, bu insanların paltar yuduğu, paltar asdığı yer və ya istirahət elədiyi yeri birlikdə istifadəyə açıblar və insanlara daha balaca özəl məkanlar düzəldiblər. Bu daha çox kirayə şəklində verilir. Amma yenə də İspaniyada bu çox uğurlu olub. Çünki sizin özəl bir məkanınız var balaca. Amma eyni zamanda eviniz bütünlüklə balaca deyil. Çünki evin ortasında çox böyük açıq məkanlar var. Siz orada zaman keçirə bilirsiniz, hətta işləyə bilirsiniz. Məsələn, tələbələr üçün və ya evdən işləyən insanlar üçün məkanlar var. Ona görə bu konsept də çox uğurlu davam edir hal-hazırda. Başqa üçüncü önəmli bir husus da odur ki, əgər biz bir ev layihələndiririksə, bu ev çox ucuzdur, deyək ki, komfort səviyyəsi də sağlanıb, amma sabah bu istifadəçi bu evdə enerji, onu isitmək üçün çox enerji sərf edir və ya onu işıqlandırmaq üçün həddindən artıq çox enerji sərf edir. Bu da artıq sosial ev olmur. Çünki o insanı sadəcə siz ucuz evlə təmin etmiş olursunuz, amma daha sonraki zamanda o daha çox resurs istifadə edir o evi yaşatmaq üçün, istifadə eləmək üçün. Bu başqa bir şey, məsələn, əgər istifadə elədiyimiz materiallar davamlı deyilsə və istifadəçi əgər hər 5 ildən bir, 3 ildən bir ora təmir edəcəksə, bu materiallar dəyişəcəksə, bu da həm ekoloji cəhətdən, həm də büdcə cəhətdən davamlı deyil. Bunu bir memar necə eləyə bilər? Artıq bəzi proqramlar var analiz etmək üçün. Biz düşünməliyik ki, biz təbii resurslardan maksimum necə istifadə eləyək? Məsələn, pəncərənin ölçüsü nə qədər olmalıdır ki, ora yetərli qədər işıq getsin, amma çox da isinməsin. Bunu biz digital proqram təminatının köməyi ilə də edə bilərik və əslində bu çox büdcə tələb edən bir iş də deyil. Ona görə biraz bu memarın öhdəsinə qalır. Normalda bu sosial evlərin məqsədi hər kəsi evlə təmin etmək olsa da, biz bir memar olaraq fikir verməliyik ki, sadəcə evdən biz daha çox nə verə bilərik bu insana və onun komfortunu, həyat tərzini necə daha yaxşılaşdıra bilərik.